Salam, hər vaxtınız xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb. Zəhmət olmasa video sonradakı baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutma. Ev 1 sot torpaq sahəsində inşa olunub. 3 otaqdan ibarətdir. Yerdən kürsülü və qoşadaşdır. Kommunal və kombi xətləri çəkilib. Sənəd torpağın çıxarışı da evə də çıxarış almaq olar. Yerləşdiyi yer Sabunçu rayon Zabrat Məştağa yoludur. Araz marketə və mərkəzi yola da yaxın məsafədədir. Ətrafı da tam yaşayışdır. Evdə hal-hazırda tamamlama işləri gedir. Hazır şəkildə təhvil veriləcək. Daxil olaq evə. Bura giriş isə qonaq otağı. Qonaq otağından da digər otaqlara paylanılır. Sol tərəfdə mətbəx yerləşir. Hamam və sanitar qovşaq ikisi birlikdə. Solda bir otaq, sağda isə ikinci yataq otağı. Evin qiyməti 49.000 manat, real alıcıya endirim mümkündür. Mən elanı təkrarən yeniləyim. Sabunçu rayon Zabrat Məştağa yolunda, Araz marketə və mərkəzi yola yaxın məsafədə, 1 sot torpaq sahəsində 3 otaq həyət evi satılır. Sənəd torpağın çıxarışıdır, evə də çıxarış almaq olar, qiymət 49.000 manat, yerdən kürsülü və qoşadaşdır. Kommunal və kombi xətləri də çəkilib, əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz.